Bilenləri belə bir nöqtə dedim, məsələ dedim. Bəli, mən bildim Allahdan gəlmişəm və Allaha doğru qayıdacağam. Mənim ali ehtiyacım təmin oldu, bəli, təmin oldu. Mən hardan gəlmişəm? Kim mənə cavab verir? Sən Allahdan gəlmişsən. Mən kiməm? Sən Allah bəndəsisən. Hara gedirəm? İnşallah qiyamət. Təmin oldu ali ehtiyacın. Kərbəla, indi mən sual verirəm sizə. Sizin ali ehtiyacınız təmin oldu ya yox? Çünki istəyirsiniz, biləsiniz hardan gəlir. Düşüncə əhli sizdə, düşüncə mekanizması sizə avtomatik bu sualları yaratır. Hardan gəlmişsiniz? Kimsiz və hara gedirsiniz? Təmin olundu ehtiyacınız ya yox? Ehtiyac təmin oldu? Hala ki yox. Yəni təmin olmadı. Sualların cavabını tapdınız da. Hardan gəlmişəm, kimə var? Belə, evet. Amma tam şəkildə, yəni Allah'ı tanımaqsa hələ tam belə deyil. Yəni demək istəyirsiniz ki, yedim amma doymadım. Yedim doymadım. Elə bir oturmuşsan süfrəyə, yeməyi qoyublar qabağa, götürürsən bir tikə balaca çörək, batırırsan qatığa, salırsan, yeyirsən, bəli, mən doydum. Deyə bilərsən bunu, yox, bir yarım saat, bir saat bəzi vaxt lazımdır, biz doyayıq. Düzdür, cismi baxımdan. Kəndi ehtiyacı təyin. Bu da belə. Oturursan bu süfrəyə, oturdun da durmayı bilməyəcəksin. Məsələ budur. Bu süfrəyə oturdun da durma söhbəti yox. Çünki o qədər yedikcə iştahan çoğalır. Maraqlı budur. Şəxsi ehtiyacını təmin edəndə yeyirsən, bir yarım saatdan sonra mədə dolur falan çəkmir. Mədə gözləyir sabahı, deyir, doldum da, bacarmıram, istəyirəm amma bacarmıram da, sabahı gözləyək, axşamı gözləyək məsələ. Amma burada maraqlı budur, yedikcə sənin zərfin, tutumun böyüyədir, yedikcə böyüyədir. Yəni bu sözün mənası budur ki, mərifətin sonu yoxdur. Mərifət, Allahın mərifəti, yəni ali ehtiyacı təmin eləmək. Allahdan gəlmişik, Allaha qayıdacaq. Bəli, Allahdan gəlmişik, Azər qardaşım. Allahdan gəlmişik, Allaha qayıdacaq. Biz bu ali ehtiyacın təmini, cavabı. Düzdür, amma doymadıq. Kimdir o Allah? Necədir o Allah? Və ən önəmlisi, o Allah məndən nə istəyir? Məsələn, məndən nə istəyir o? Mənə nə vermək istəyir? Və ən maraqlısı da budur ki, Allah mənə verib niyə almaq istəyir? Ən maraqlısı budur. Həyatı verib indi niyə almaq istəyir? Mərifət getdikcə dərinləşir. Yəni doymaq söhbəti var ki, insan görə doyar. Ki maraqlı budur, insan doymur bu mərifətlə. İndi biz üçün istəyirik Allahı daha da dərindən tanıyaq, tanımağın özün dünən qoyduğu müzakirəyə. İnsan neçə yolla tanıya bilir? 2 yolla tanıya bilir. Bir, ümumi şəkildə anlam və ünvanlar vasitəsilə, anlam və deyəndə başa düşürsünüz də yəni nə? Dünən mən izah vermişəm neçə gecə. Yəni, baxıram, 5 hissiyatımla təsəvvürləri ötürürəm zehnimə, o təsəvvürlər olur ayna, güzgü, mən o güzgüdən baxıram həqiqətə. Aydındır? Buna anlam deyilir, təsəvvürdür. Məsələn, Allahı necə təsəvvür elədim? Mütləq varlıq anlamı güzgüsündən. Allahın özünü görmürəm. Mən mütləq varlıq anlamı güzgüsündən Allahı görürəm. Aydındır? Birbaşa Allahı görmürəm. Mütləq anlam, varlıq ünvanı zehnimdə var. Mütləq alim, bəqa, baqi, əbədi, əzəli. Bu anlamlar vasitəsilə Allah'a baxıram. Aydındır? Vasitəli tanımaq deyilir. Buna deyilir ümumi tanımaq. Niyə ümumi? Çünki varlığın özü ilə şəxsi tanışlıq yaranmır. Vasitə, ünvanlar vasitəsilə. Aydındır? Necə ki, misal vurdum, mən şəkəri sənə tanıtdırmaq üçün deyirəm, o şirindir, o dilə qoyanda qızıqlanır, amma sən yeməmsən. Sən yeməmsən, onun ünvanlar, anlamlar güzgüsündən pesoklar şəkərə baxanda ümumi tanıyırsan onu. Amma şəxsi tanışlıq odur ki, şəkəri götürüb dadasın. Aydındır? Bəs bir insanda bir tanımaq qüdrəti budur ki, ümumi ünvanlar və anlamlar vasitəsilə tanıyır. İkinci tanımaq yolu isə şəxsi tanımaqdır. Şəxsi tanımaqda isə bizlər nə edirik? Şəxsi tanımaqda həmin o varlığın özü ilə birbaşa əlaqəyə girdik.